اللهم صل على محمد وآل محمد. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله الذي عرفنا نفسه وهدانا بالشهادة أن لا إله إلا الله وحده لا شريك له وأن محمدا صلى الله عليه وآله عبده ورسوله وسيد المرسلين وأن عليا أمير المؤمنين وأولاده المعصومين أولياؤه ثم الصلاة والسلام على سيدنا ونبينا وعلة وجودنا محمد وآله الطيبين الطاهرين فاللعن الدائم على أعدائهم ومخالفيهم وغاصب حقوقهم أجمعين من الآن إلى يوم الدين. Selam olsun çok değerli, mühterem, mümin bazı kardeşlerime, değerli Zehra TV izleyicilerine. Bu vaktlerde öz değerli vaktini ayırıp Zehra TV emektaşlarının, değerli kardeşlerimin, Mukaddes Kerbela şehrinden dünyanın dört bir tarafına yayımladığı, tertip edildiği Eşk Vilayeti verilişinden bizleri izleyen değerli izleyicilere Allah'ın selamı olsun sizlere. Allah'ın selamı, rahmeti, bereketi olsun. Ve ümde dileğimiz budur. Allah Teala bizi sırat-ı müstakimde Ali Muhammed'in yolunda sabit kadem bendelerinden karar versin. İmam Zaman Ağa'nın zuhuriyle gözlerimizi, nurani kalbimizi şad eylesin. Değerli mümin bazı kardeşlerim, bu geceki sohbeti İmam Sadık Aleyhisselatü Vesselam'ın bir hadisiyle, bir rivayet Hazreti İmam Sadık Aleyhisselam'dan isterdim okuyun. Bir şahs sual eledi Hazreti İmam Sadık Aleyhisselam'dan: Ya İbn Resulillah, ey peygamber balası, ey imam, Allah yanında en sevimli emel, emellerin en sevimlisi hansıdır? Belli, bu kabilden olan hadis rivayetler masum Ehl-i Beyt Aleyhisselam'dan çoktur. Her defa Allah yanında en üstün, en sevimli emelleri sadalayıblar, aydınlık getiribler, izahat veribler masumlar. Ve bu hadiste de bir müteber bir emelden, bir işten ki Allah yanında en üstün sayılan işlerden ki Hazreti İmam Sadık Aleyhisselam ki beyan edilir. Sual veren şahs, sual edilen de ki: Ya İbn Resulullah, eyyül e'mal ahabbu ilallahi azze ve celle. Hazret buyurdu ki: en tehmide, en üstün emel odur ki sen Allah'a hamd edesen. Bəli, hamd hakkında isterdi danışaq. Hamd, şükür, medh, bu kelimeler mutegarib, yani yakın manalı sözlerdir. Allah'a hamd edirəm, Allah'a şükür edirəm, Allah'ı medh edirəm. Mənaları her üç kelimenin birbirine çok yakındır ama farkları var. Medh yani dille bir kesi tarif etmek. Allah'ı medh edirəm, filan kesi medh edirəm, yani tarif edirəm dille. Hecvin mukabilinde, hecv üstünden bir neferi meskara etmek, aşağılamak kimi, ama medh onu tarif etmek. Şükürle hamd çok yakın mənalıdır bu ikisi. Lakin şükür böyle fərqlər kitablarda ki qeyd olunub, elbette ki indi verilişin gedişatı, yani bize ayrılan vaxt ki bəli, buna kifayet eləməz ki, ve mövzu da esasen bunları daha dəqiq təhlil eləmək mövzusu deyil. Əhl-i Beyt Əleyhissalatu vesselamın fəzilətlərini bəyan eləmək istərdik bu bir neçə dəqiqədə ki, bəyan etmək ki, yəni o rivayətlər ki, məsumların özündən nəql olunub, onları siz
değerli izleyicilerin ixtiyarına, yani xidmətinə səsləndirmək. Şükür Allah'ın nimetleri müqabilində olar. Allah sənə şükür edirəm, yani verdiğin nimetlərə görə. Həmd edirəm, həmd isə həm nimetlər, həm qeyri nimet. Qeyri nimet yani gözəlliklər. Bir nəfəri Allah boylu, buxunlu xəlq eləyib, gözəl siması var, ona görə Allah'a həmd edir. Amma şükür nimetlərə görə olar. Qərəz, həmd etmək. İmam Sadiq Aleyhisselam buyurdu ki, en üstün əməl, əməllərin en üstünü biri de budur ki, Allah'a sən həmd edəsən. Allah Kur'an-ı Kerim'də həmd adında sura nazil edilir. Bildiyimiz kimi İhlas üzüsten Fatihə surasının 10 dana adı var. Hazreti Peygamber salavatullah'da ve məsum imamlarımızdan ki, nəql olunan hədis rivayetlere nəzər edəndə görür ki, bəli, Fatihə surasının 10 adı qeyd olunur ki, bəli, onlardan biri də həmən suranın adı Həmd surasıdır. Elhamdülillahi Rabbil Alemin. Bütün həmdlər ki, bizi izleyen ruhaniler, ki, tələbələr, ustadlar ki, Allah hepsiləsin, sıralarına, ömürlərinə bərəkət versin ki, gözəl bilirlər. Ərəb dili, Seyyidül Lüğat, dillərin, lüğətlərin ağasıdır, Seyyididir. Əlif, Lam, Elhamdülillah, orada, yəni bütün həmdlər, istiqraq deyərlər, bütün həmdlər Allah'a məxsusdur, Allah üçündür. Bəli, Allah'a həmd etmək, Elhamdülillah demək ürəkdən, bəli və dildən bunu iqrar edib demək Allah yanında ən üstün əməllərdən hesab olunur. Nemətlər və bütün gözəlliklər müqabilində. Cabir ibn Abdullah ki, səhabə idi, Həzrət Peyğəmbər salavatullahdan nəql eləyir. Deyir, Həzrət Peyğəmbər salavatullah Allah'a həmd etməyin əzəməti haqqında, fəziləti haqqında bir gün danışırdı. Həzrət belə bir söz buyurdu. Lov ənəd dünya kulləha loğmətən vahidə. Əgər dünya bir dənə loğma, bir loğma, bir tikə çevrilib yemək olar, təam olar. Fəəkələhəl əbdül muslim. Bir dənə müsəlman bəndə də onu yiyər. Dünya əgər çevrilib bir tikmə, bir tikə loğma yemək olar və bir müsəlman, mümin bəndə onu yiyər və ondan sonra bir kəlmə deyər, Elhamdülillah, yəni onun müqabilində fəqət bircə kəlmə işlədib desə ki, Elhamdülillah, Həzrət buyurdu ki, bu bir kəlmə söz, Ləkana qovluhu zalik xeyrən minəd dünya və mafiha. O bir kəlmə söz, dünya və dünyada nə var ondan daha xeyirlidir, daha üstündür bəlkə. Bir müminin ixlasla, sidqlə Elhamdülillah deməyi Allah yanında olduqca dəyərlidir. Bir kəs gəldi, Həzrəti İmam Sadiq əleyhissalama dedi, Yəbnə Rəsulillah, mən yaşlıyam. Bu adamın sinni vardı, yaşı vardı, qoca idi. Yaddaşım zəifləyib. Əllimni duaən camiən. Mənə bir dua öyrətginə. Elə bir dua ki, qısa olsun. Çün hafizəm zəifləyib, uzun duaları yadda saxlama qudrətində deyiləm. Elə bir zəhnim yoxdur. Qısa olsun. Amma bütün duaların əvəz edə bilsin. Bütün dualar sanki onun içindədir. Duayı cami. Yəni bütün dualar ona bağlıdır. Qısa bir dua onu edəndə sanki bütün duaları etmiş olur. Elə bir şey varsa mənə öyrət. Həzrət buyurdu ki, Elhamdülillah duasını, Elhamdülillah kəlməsini deyinə, tez-tez zikr elə. Belə etmiş olsun, yəni Elhamdülillah tez-tez hər gün Allah'a həmd edib, Elhamdülillah kəlməsini işlətsin, bütün namaz qılanlar sənin üçün dua etmiş olarlar. Nəyə görə, dəyərli izləyicilər, bildiyiniz kimi namazda
Əksər mümin bazı qardaşlarımız bu zikri deyirlər. Yəni, müstəhəb bir zikirdir. Namaz qılan, rükudan, qalxandan sonra bədən aram oldu. Elə ki, rüku tamam oldu, ayağa qalxdın, yəni dikəldin ki, indi səcdəyə gedəsən. Bədən aram olandan sonra müstəhəbdir ki, namaz qılan belə desin və deyirsiniz də əlbəttə. Səmiəllahu limən həmidə. Səmiə, yəni istəcabəllahu limən həmidə. Allah, hər kəs ki Allaha həmd edir, Allah onun hacətini rəva eləsin, onun istəklərini Allah versin, onun dualarını icabət eləsin, qəbul eləsin. Bu sözün mənası budur. Səmiəllahu limən həmidə, Allah eşitsin, yəni Allah qəbul eləsin o kəsin ibadətlərini, əməllərini ki, o kəs Allaha həmd etməklə məşğuldur. Bəs sən həmdlə məşğul olsun, Allaha həmd eləsin, bütün namaz qılanlar sənin üçün dua edirlər. Ki, onlar səmiəllah deyəndə, sən də onların duasının içində, zimnində varsın. Bəli, Allaha həmd etmək ki, ən üstün dualardandır, ən üstün əməllərdəndir ki, belə ki, bir gün Həzrət İmam Sadiq əleyhissalatu vəssalamın dillər Həzrət məsciddən çıxanda gördü ki, dəvəsi itibdir. Dəvəsi itibdir. Həzrət namaz qıldı məsciddə, çölə çıxanda gördü ki, bəli, dəvə ki, bağlamışdı, dəvə açılıb gedib itibdir. Həzrət belə dedi, لَاِنْ رَدَّهَ اللّٰهُ عَلَيَّ لَأَشْكُرَنَّ اللّٰهَ حَقَّ شُكْرِ Əgər Allah o mənim itən dəvəmi mənə qaytarsa, tapılsa, mən ona şükür edəcəyəm. Özdə necə ki, lazımdır haqqa şükri, həqiqi şükri, şükrün həqiqətini yerinə yetirəcəyəm. İndi yanında olanlar ki, əshab vardı, onlar bizim sözündən ki, kaş tapılaydı, biz görəydik ki, layiqli şükür eləmək necə olur? Onu İmam Sadiq əleyhissalatu vəssalamdan biz öyrənərdik, görərdik, indi burada hansı dəstgah olacaq, nələr olacaq ki, layiqli, həqiqi şükrü yerinə yetirmək necə olur? Biz onu İmam Sadiq əleyhissalamdan öyrənərik. Bəli, İmam əleyhissalam dedi ki, əgər Allah qaytarsa, mən o cürə şükür edərəm. Bir qədər keçmişdi, xəbər gəldi, bəli, yəmnə Rəsulillah, o dəvə tapıldı, bəli, götürüb gəldilər. Həzrət qaldı və belə dedi, bircə kəlmə, Əlhamdülillahi Rabbil aləmin. Vəssalam, daha başqa heç bir şey. Əshab gözlədi ki, bəlkə izafə, əlavə, başqa bir işlər, başqa bir sözlər, zikirlər İmam əleyhissalam demiş ola, gördülər, yox. Elə bu bir kəlmə ilə kifayətləndi. Həzrət əshab soruşdu, yəmnə Rəsulillah, bəs siz elə bircə kəlmə söz dediniz, əlhəmdülillah, bəs həqiqi şükri necə yerinə yetirəcəksiniz? Həzrət bu ki, ələm əqul əlhəmdülillah, mən bayaq demədim əlhəmdülillah, dedilər, onu dedin, onu eşitdik. Amma başqa bir nə, Həzrət bu ki, bir bəndəy ki, elə əlhəmdülillah desə, Allaha həmd eləsə, həqiqi şükür eləmək yerinə yetiribdir. Ən üstün şükür eləmək, şükrün mahiyyətini yerinə yetirmək, həmd eləmək, bəli ki, əlhəmdülillah deməkdir. Bəli, əlbəttə biz dünənki verilişdə onun rükunları haqqında, Allaha şükür eləməyin rükunları haqqında danışmışdıq. Bir daha təkrar edib, baş ağrısı verməyək siz əziz izləyicilərə. Və İmam Sadiq əleyhissalatu vəssalam ki, şükrün nimə, nimətin şükrü odur ki, İctinabul məharim, həram şeylərdən çəkinmək. Allah bir nimət əta edibsə sənə, onu həramda sərf eləməkdə. Qul qazanmışsan, onu həram işlərdə sərf eləməkdə. Həlalda sərf eləkdə. Həramlardan çəkin ginən. İmam əleyhissalam buyurdu ki, bu nimətin şükrüdür. Və şükrün də tamamı odur ki, və tamamı şükr. Və onun ən yüksək odur ki, qovlur rəcul, əlhamdülillahi rəbbil aləmin. O kişi, o bəndə nəhayət axırda da deyər ki, əlhamdülillahi rəbbil aləmin. Bəli, həmd olsun Allaha, bütün bizə verdiyi nimətlərə görə.
Hamdolsun Allah'a, en büyük nimet ki değerli izleyiciler, en büyük nimet Allah bize verip, bizi Allah Teala Müslüman karar verip, bizi Allah Emirul Mu'minin Hazreti Ali Aleyhisselatü Vesselam'ın vilayetinde karar veribdir. Hazreti Ali Aleyhisselatü Vesselam'ın Ehl-i Beyt Aleyhisselam'ın vilayetindeyik. Ali Aleyhisselam'ın şiyesi olmak büyük bir iftihar. Ki Qadir Xum Bayramında yaxşıraqdır, müstehabdır ki müminler birbiriyle görüşende ve böyle bir orada zikir var. Elhamdülillahillezî cealena minel mutemassikine bi vilayeti Ali ibn Ebi Talib ve la immetil ma'sumin aleyhimusselam. Hamdolsun Allah'a, hamdolsun Allah'a ki bizi Hazreti Ali Aleyhisselam'ın ve onun pak evladı ma'sum imamların vilayetine temessük eleyenlerden, onların vilayetinde olanlardan Allah karar verip, bunun özü büyük bir nimetdir. Değerli izleyiciler, yerde kalan bir neçə dəqiqəni istərdik Emirul Mu'minin Hazreti Ali Aleyhisselatü Vesselam'ın fəzailinə, fəzilətlərinə dair bir neçə mətləbə işarə eləyək. Qur'an-ı Kerimdə çox ayələr Hazreti Ali Aleyhisselam'ın şənində fəzilətini bəyan eləyir, onun şənində ki nazil olubdur və o ayələrin, bir çox ayələrin mistaqıdır Emirul Mu'minin Hazreti Ali Aleyhisselam. Qur'an-ı Kerimin elə ayələrindən biri də Tahrim suresinin 4. ayəsidir. Bu ayədə və bu ayədən qabaqki ayələrdə Allah Teala Hazreti Peygamber salavatullahın iki xanımına işarə eləyərək intetuba onlar ki Peygamberin sirrini aşkar eləmişlər. O iki xanım ki öz rəftarı ilə Peygamber salavatullahı əziyyət eləyirdilər. Allah onları tövbə eləməyə, o yoldan çəkinməyə dəvət eləyir və sonra da belə vur. Və in təzahərə, yox, əgər təzahərə, yəni və in təavəna, təsniyyət, yəni iki xanım, iki qadın, əgər bir-birimizə arxa olub, kömək olub ki, Peyğəmbərə qarşı birləşib, onu ilə düşmənçiliyi davam etdirsəz, yəni tövbə etməsəz, əksinə o Peyğəmbər salavatullahı olan kin kudurəti davam eləyib, ixtilafı davam eləyib, bir-birimizə kömək eləyib, belə yığışıb Peyğəmbər salavatullahı qarşı nəsə eləmək etsə, elə bilin ki, Allah nə bur ki, fə innəllaha huvə muğla, bəli ki, yəni Peyğəmbərə sizin gücünüz çatmaz. Bəs bilin ki, Peyğəmbərin köməkçisi Allahdır, Cəbraildir, və salihul mu'minin fə innəllaha huvə mevlahu və cibrilu və salihul mu'minin. Allah Cəbrail və müminlərin salihi. Allah bildik. Cəbrail, cənab-ı Cəbrail ki mələk, onu da bildik, müqərrəb mələk, müminlərin salihi. Bəzi təfsirçilər deyiblər müminlərin salihi, orada müminlərin salihləri xeyr, müfred salihul müminin, müminlerin salihi kimdir? Hem amma hem xassanın tefsir kitablarına baxaq. Yani hem ehli sünnet hem şia alimlerinin tefsir kitablarına baxaq. Hazreti Peygamber salavatullah'dan ve bizim kitablarda da məsum imamlardan yetişen hadis rivayetlere baxanda Salihul müminin Hazreti Ali Aleyhisselatü Vesselam'dır. Bu ayeden məqsəd Allah buyur ki Peygamberin köməkçisi Allah'dır, Cebrail'dir ve müminlerin salihi. Sonra buyur ki ve deste deste melekler. Bəli. Hazreti İmam Sadık Aleyhisselatü Vesselam ya eyni zamanda İmam Baqir Aleyhisselam'la ki rivayeti oxuyuram. Ləqəd ərrəfə Allah öz peyğəmbərinə ləqəd ərrəfəllah Rəsulallah bəli ki Allah peyğəmbərə bildirir və peyğəmbər salavatullah Həzrəti Əli əleyhissalatu vəssalamı tanıtdırıbdır. Və ərrəfə Rəsulullah Əliyyən əshabəhu peyğəmbər salavatullah Əlini öz əshabına tanıtdırıb mərrəteyn iki dəfə. Birinci dəfə Qadir Xum hadisəsində ki, elə ki Hz. Əli əleyhissalatu vəssalamın əlindən tutdu, dedi ki
Bəli, mən kuntu Mevla, fəhazə Aliyyum Mevla. Biri ondaydı və biri də bu ayə nazil olmuşdu ki, fə innəllaha və Mevlahu və Cibril və Salihul Müminin Allahdır Peyğəmbərin köməkçisi, Cəbraildir və müminlərin salihi. Və Peyğəmbər salavatullah buyurdu ki, ey insanlar, müminlərin salihi Ali ibn Əbi Talibdir. Və Əhl-i Sünnə təfsir kitablarında Əsma binti Ümeysdən, ki o xanımdan ki nəql olunur, Həzrət Peyğəmbər salavatullah belə buyurdu ki, ayədə müminlərin salihi mənim köməkçim Allah tanıttırıb, o əmim oğlu Ali ibn Əbi Talibdir. Bəli, dəyərli izləyicilər, Həzrət Əli əleyhissalatu vesselamın fəziləti, mənqəbəti o qədər çoxdur ki, saymaqla sayıb qurtarmaz. Necə ki, Peyğəmbər salavatullah buyurur ki, İnnəllaha əzzə və cəllə. Allah Taala, həqiqətən Allah Taala qardaşım Əli ibn Əbi Talib üçün çoxlu fəzilətlər qərar veribdir ki, o qədər çoxdur ki, saya hesaba gəlməz. Həmd olsun Allaha, bu böyük bir nemətdir ki, Allah Taala bizi, bəli ki, əleyhissalatu vesselamın vilayətini tanıyanlardan qərar verib və bizi Allah bu vilayətdə sabit qədəm qərar versin inşallah. Gətirdi təngə nakəslər məni, budur arzum daim, nə mən bir kəslə, nə bir kəs mənimlə aşina olsun. Allah rəhmət eləsin mərhum Füzulini. Cəda tək ummaram pay süfrəsindən bir kəsin, amma könül istər əlinin asitanında cəda olsun. Dilim varmaz əlidən qeyri bir sultanı mədh etsin. Budur arzum daim, məmduhim Əliyyül Murtəza olsun. Qapında qullarımla həmdəm olsaydım, istəməzdim mən, mələklər həmdəmim, sərmənzilim, ərşi, xuda olsun. Pərvərdigarı alım, səni an veririk, İzzət-i Cəlalına, Həzrət-i Əl-Əl-Əs-Səlatı və Səlamın və Əhl-i Beyt Əleyhimus-Səlamın məhəbbətini qəlbimizdən bir anda olsun, əskilmə ilə pərvərdigara. Peyğəmbər, Ali Peyğəmbərin dünyada ziyarət feyzini, ahirətdə şəfaətini bizlərə nəsib elə. Şəhidlərimizi ilə pərvərdigara. Bu 44 günlük müharibədə 3000-ə qədər İgidlərimizi, cavanlarımızı ki şəhid verdik, ilə pərvərdigara şəhidlərimizi, şəhidlər ağası Seyyid-i Şühədə İmam Hüseyn əleyhissalatu vesselamdan ayrı salma ginən, Xuda pərvərdigara Peyğəmbər, Ali Peyğəmbərin yolu ilə dünya və ahirət yolumuzu nurani, çıraqban qərar verginən, Əssalamu aleykum və rəhmətullahi və bərəkatuhu.